Salam, hörmətli izləyicilərimiz, xoş gördüm sizləri, hörmətli kanalımızın izləyiciləri. Bu gün sizlərə təcili və ucuz dəyərindən aşağı, qat-qat aşağı qiymətə badmayak, suvağı vurulmuş qanuni 3 otaq mənzil təqdim edirəm. Mənzil Masazır qəsəbəsində əsas yola 250-300 metr məsafədə yerləşir. 5 mərtəbəli bina, yaşayışlı binadır, hörmətli izləyicilərimiz. 5 mərtəbə olmağına baxmayaraq binanın lifti var, qəşəng, bahalı lifti var, intensiv işləyir. Binada qaz var, hal-hazırda yaşayış var. Binada, hörmətli izləyicilərimiz, tam dolu yaşayışlı bir bina, mənzillər. Qanuni 3 otaqdır. Kupça sentyabr ayında mütləq veriləcək. 90 kvadrat qanuni 3 otaq, hörmətli izləyicilərimiz. Deməli, 1 kvadratda 833 manata düşür. Masazır qəsəbəsində minimum patmayak evlərin, təmirsiz evlərin qiyməti 1150 manatdan düşür. Amma bu isə təcili satdığı üçün 833 manata düşür. Ümumi qiymət 90 kvadrata 75 min manat təklif olunur. Hörmətli izləyicilərimiz, son qiymətdir. Kupça sentyabr ayında veriləcək yaşayışlı bina. Bax, bu gördüyünüz evin salon hissəsidir. Suvaq vurulub, hörmətli izləyicilərimiz, bir şeyi nəzərcə göstərim sizlər üçün. Bax, evin üçün su xətti, işıq və internet xətti çəkilib. Giriş hissəmiz bu cür, qəşəng padmayak, suvaq vurulub evimizin içərisinə. Bax, bu sanitar qovşaq hissəmiz çox böyükdür. Hardasa 6 kvadrat, 6 kvadrat sanitar qovşağın hissəsi var. Şaxtası var, özünə məxsus, hörmətli izləyicilərimiz. Bu isə, bax, mətbəx hissəmiz hardasa, deyimsə, rahat 14-15 kvadrat var. Mətbəxdə də şaxta var, hörmətli izləyicilərimiz, çox gözəl bir tikili. İndi sizlər üçün, bax, balkon hissəni göstərəcəm. Balkonda, bax, görürsünüz, sayğazla quraşdırılıb, kim alıb təmir eləyib yaşasa, qaz təminatından istifadə eləyəcək. Çünki bina qazlı binadır, kupçaya verilib, hörmətli izləyicilərimiz. Burada da 2 yataq otağımız yerləşir. Bax, görürsünüz, böyük, normal şəkildə bütün ev qəşəng, bax, padmayak suvaqla örtülübdür. Çətin, ağır iş gedibdir. Bax, bu da evimizin bir böyük yataq otağı, çox böyükdür. Həddindən artıq böyük. Mənzilimiz 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşir. 1-ci mərtəbə olmağına baxmayaraq, yerdən hündürdür, həyətdən çox hündür yerdə yerləşir. Hardasa 3 metr yerdən hündür. Çox gözəl, 833 manata, bax, belə qiymətə Masazırda ev tapmaq qeyri-mümkündür. Giriş hissəmiz, bir salon, hörmətli izləyicilərimiz, bax, bu böyük salon, bir mətbəx burada. Bax, sanitar qovşaq hissə solda yerləşir, sağ girişdən. 2 ədəd də yataq otağımız, normal, qanuni 3 otaqdır, pirdelka olmayıb, qanuni 3 otaq, super gözəl bir şəkildə, 90 kvadrat bina kupçaya verilib, sentyabr ayında kupça gözlənilir. Qiymət 75 min manat, 90 kvadrata 75 min manat təklif olunur. Bir kvadratı 833 manata düşür. Çox gözəl bir qiymət, alıb təmir eləyənlər videomuzu diqqətlə izləsin. Bina tam yaşayışlı, 5 mərtəbə olmağına baxmayaraq lifti var. Bina kupçaya verilib, sentyabr ayında kupça təqdim olunacaq sakinlərə. Qaz var, yaşayışlı bina olduğu üçün qaz var. Bütün sakinlər qaz təminatından istifadə eləyir. Həmçinin də bu mənzili kim alsa qaz təminatından rahat şəkildə istifadə eləyəcək. Bir ədəd də balkonumuz var. Binanın görkəmi də super, gözəl, böyük həyəti var. Həyətində böyük su anbarı var. Sakinlərin istirahəti üçün qəşəng şərait yaradılıb, parkovkası var. Nəzarət olunan 24 saat müşahidə kameraları və mühafizəçi komendantdan təmin olunub. Buyurun, hörmətli izləyicilərimiz, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.